Mənim qızım Şəfa Ramazanova bir il bundan öncə xərçəng xəstəliyinə tutulmuşdu. Hazırda Şəfanın vəziyyəti normaldır, Allaha çox şükür. Bir də xahiş edirəm ki, mənə kömək edəsiniz. 1000 dollar da Alman fondu veribdi. Bizə lazımdır 40.000 dollar. 40.000 dollar lazımdır ki, bizə Şəfanın müalicəsini yekunlaşdıraq. Kanalımıza müraciət edən Binəqədi rayon sakini Ruslan Ramazanov bildirir ki, onun qızı Şəfa Ramazanova bir ildir ki, xərçəng xəstəliyinə tutulub və müalicəsi Azərbaycanda düzgün aparılmadığından ata qızını İstanbulda olan xəstəxanaya aparıb və müalicəsini davam etdirib. O deyir ki, qızına ilik köçürülməlidir, lakin bunun üçün 100.000 dollar pul lazımdır. Ailənin isə 40.000 dollar pulu çatmır. O kanalımız vasitəsilə Azərbaycan xalqından və xeyirsevər insanlardan onun qızının müalicəsinə köməklik göstərməsini xahiş edir. Mənim qızım Şəfa Ramazanova bir il bundan öncə, keçən il dekabr ayından xərçəng xəstəliyinə tutulmuşdu. Biz Şəfanın müalicəsini burada onkologiyada müalicə elətdirdik. Şəfaya neyroblastoma diaqnozu qoyuldu burada, 4-cü dərəcə. Şəfanın müalicəsini burada düzgün aparmadılar. Düzgün müalicə edə bilmədilər. Mən Şəfanı ailə olaraq mən İstanbulda yerləşən Acıbadəm xəstəxanasına apardım. Acıbadəm xəstəxanasına apardım. Keçən il dekabr ayının 7-si, 8-dən Acıbadəm xəstəxanasında müalicə alır. Hal-hazırda Şəfanın vəziyyəti normaldır. Allaha çox şükür, yaxşıdır. Sizdən xahiş edirəm ki, mənə kömək edəsiniz, efirdə paylaşasınız. Şəfanın ilik dəyişmə vaxtıdır. Həkimlər Şəfanın ilik nəqli olmalıdır deyirlər. İlik nəqli də bu ayın 17-sinədir. Bizim də 100.000 dollar pul istəyiblər. Bizim də yığmışıq, dost, tanış, qohum, əqraba yığmışıq. Hər yerdən kömək istəmişəm. Yığmışıq 49.500 dollar pulumuz var. 50.000 dollar belə deyək pulumuz var. Qalan hissəsi yoxdur. Sizdən xahiş edirəm ki, mənə köməkli eləyin, səhifənizdə paylaşın. Bir köməklik göstər mənə sizə, ata kimi xahiş edirəm, yalvarıram sizə. Mənə köməkli eləyin, Şəfamın müalicəsi dayanmasın. Şəfamın hal-hazırda xəstəxanaya yerləşdirdik bugün üçün. İndi bizdən 50.000 dolları ödəyirik balnisiyaya. Sabah üçün 50.000 dolları balnisiyaya ödəyəcəyik. Ayın 17-sinə də bizə 50.000 dollar pul lazımdır. 50.000 dollar pul lazımdır ki, biz Şəfanı müalicəsini tamamlayaq. Bir də yadımdan çıxdı, sizə demədim. Alman fonduna müraciət elədik, Alman fonduna. Şəfanın adına 10.000 dollar pul yatırdılar balnisiyaya və biz o pulu götürə bilmirik. Həkimlər ancaq Şəfanın müalicəsi üçün istifadə olunacaq. 10.000 dollar da Alman fondu veribdi. Bizə lazımdır 40.000 dollar. 40.000 dollar lazımdır ki, bizə Şəfanın müalicəsini yekunlaşdıraq. Sizdən xahiş edirəm, bizə kömək olun.